güzel tedbirlerden biridir. Sevinç Məlim'e teşekkürümü bildirirəm. Resmi şəkildə Sevinç Məlim'e doğrudan da layık şəkildə təhri fərmanla təltif olunacaq. Onu da təbrik edirəm. Valideynlərə sağ ol deyirəm. Ama en çok uşaqlara sağ ol deyirik. Söhbət yok ki, bugünkü büyün nümayiş olunan bütün Mən deyərdim ki, çox şaxəli. Mən deyərdim ki, çox dəri. Mən deyərdim ki, çox zəngi. Hər tərəfli şagirdlərin birlik və bacarıqları, yəni kütləvi şəkildə nümayiş olunan dərəcədə demək istəyirəm, o bizə nümayiş olunur. Yəqin ki, özünüz, hər birimiz, hər valideyn özü öz uşağına dəyər verir, onun şagirdliyinə dəyər verir, onun təlim-tərbiyəsinə dəyər verir. Ancaq məktəb bir təhsil ocağıdır. Və burada biz bütün şagirdlərin bax bu cür əməkdaşlıq fəaliyyətinə, onların bacarıqlarına, onların müəllimin qoyduğu istiqamətdə getdiyi yolda nümayiş etdirdiklərini, hər bir biliklərinə, savaqlarına, imkanlarına, vərdişlərinə, yaxşı xüsusiyyətlərinə, hər bir fəaliyyətlərinə biz müəllimlər qiymət veririk. Və bunun üçün mən Sevinc məlləmə sizə çox təşəkkür eləyirəm ki Bugün bir küçük ordu bak, hazırlayıbsınız. Vatanımız için, torpağımız için, devletimiz için. Bugün düzdü siz elə ki, məktəblə belə deyək, e, yalnız bir hissəni sevinç məlmədən ayrılırsınız. Ama siz hayatta da bu cürdür. her birimiz uşaq olarak kalmırıq, inkişaf edirik, büyüyürük, yeni naliyyatlara doğru gedirik. əbu uşaqlar da bu gün doğrudan da yeni nailiyyətlərə bax bu addımları ilə addımlayırlar. Sözsüz yoxdur ki, Sevic müəllimərin çox böyük əziyyəti, çox böyük səhməti bu şagirdlərin hər gününün ürəyində, qəlbində döyünür və döyünəcəkdir sona qədər. Ancaq biz müəllimlər bu işi davam etdirəcəyik. Bu işi bu uşaqların gələcəkdə hər birinin layiqli evlad olmasına biz var gücümüzdən istifadə etməliyik. Bu gün Ulu öndərimizin, mühtəram prezidentimizin, icra başçımızın bizim şəhərimizdə yaratdığı bax bütün bu mən gördüm ki, tədbirdə siz çox şey əhadə etdiniz. Bu nizamı Gəncərdən başladınız və belə deyək ki, bugünkü müasiriyə doğru şagirdlərin fəaliyyəti ilə addımlarınız. Bax bu insanların işi ilə hər birimizin, biz müəllimlərin də işi bulan ibarətdir ki, bu uşaqların hər birini şəxsiyyət kimi formalaşdıraq, onları gələcək həyata hazırlayaq. Onların həyatı nə qədər çətin, nə qədər belə deyək, o e, dolayı, belə deyək, bu əyri, düz olmayan, narahat addımlarından belə rahat şəkildə, ağılla, səbrlə, təmkinlə irəliləməyə biz bu şagirdlərimizi bax bu işlərə hazırlayırıq. Düzün desəm mən bir qədər tədbirə gələndə bir qədər narahat oldum amma bunu indi yox bir 2 gün qavaq narahat oldum. Niyə? İstəyirəm onda deyəm, bilirsiniz, bu mühitin, bax bu şahidlərin, bu alındırdığı tədbir bu elə-belə -elə şey deyil. Bu birliyin, vahidliyin, bu uşaqlarının, o qəlbin, uşaqların qəlbinin eyni zamanda, eyni şəkildə vurmasının nümayiş etdirilməsi formasıdır. Və məlumat aldım ki, bir neçə nəfər ayrı puluşaqlardan öz uşaqlarını başqa məktəblərə aparmaq istəyir. Amma mən sizə onu deyim ki, əgər belələrinizvardırsa da, bu işdən yanılır. Ona görə ki, ə, uşaqlar elə hər birimiz görürsünüz, dinimiz, imanımız bir olduqda nə qədər çox şeyləri fəth edə bilirik. Odur ki, uşaqları, o belə deyək də, hər halda mən demirəm indi obyektiv səbəblər Ancaq bu uşaqları bir-birindən ayırmaq olmaz. Onların tərbiyəsi, onların təlimi bu müəllimənin fəaliyyəti ilə o qədər yaxşı şəkildə öz əksini tapıb ki, o qədər demokratik şəkildə, müstəqil şəkildə, sərbəst şəkildə elə. Mən özüm də dəfələrcə bunların dərslərində Jam həm bu şəraiti yaratmışıq ki, bax bu gün bunlar nümayiş etdirdikləri bu fəaliyyət bacarıqları elə bizim onlara olan ehtiyaclı müdasibətimizin, onlara olan diqqətimizin, ol mən özümü tərifləmirəm, amma demək istirəm ki, bu şəraitdə bu müəllimlər uşaqları ayırmaq bu ən azı onlara qarşı sayğısızlıq göstərmək demək olardı. Mən arzu edirəm ki, bax bu uşaqlar Ela bu sayda, ela bu terkipte, ela bu keyfiyette ama değil, bu keyfiyet yok, bu üstüne de boyulmalıdır, artmalıdır, inkişaf etmelidir ve bu belə də olacaq. Onlar arzu edirəm, necə ki bu il 4. sinifi kurtarırlar, arzu edirəm ki 11. sinifi kurtarsınlar ve bizlere de kısmet olsun, kısmet olarsa da elə biz verək bunların o həyat vəsiqələrini. İnşallah dirəm ki, onlar özləri dedil. Nə qədər gözəl sözlər dedilər. Nə qədər gözəl kəlamlar. Nə qədər dahi lərimiz, müdriklərimizin, şairlərimizin, ə, dahi siyasətçilərimizin. Mən elə bir şey görmədim ki, burada misal üçün bu uşaqların dilindən səs səslənməsin. Adi bunların o gözəl mahnılarınız, çox sağ olun uşaqlar, hər biriniz. Mən inanıram, bax hər birinə baxıram, bilirəm ki, bu uşaqları hər biri bir varlıqdır, hər biri bir dünyadır. Biz müəllimlər də çalışacağıq ki, bu dünyanı onlara necə deyək, bu rahat gözlərlə, o gözəl güclərlə görməyi. Nə qədər çətinliklər var. Bu hələ bu uşaqlara biz öyrədirik ki, elə o çətinliklərlə də, çətinliklərə də o gözəl gözlərlə, o gözəl ürəklərlə, o gözəl qəlblərlə bu uşaqlar o işləri qarşılasın. Biz böyüklər çox şey bilirik, biz böyüklər çox şeydən keçirik. Ancaq biz elə elə bizim böyüklüyümüz də odur ki, biz bu uşaqları böyük olub bax bu böyük işlərə, böyük səviyyədən hazırlıq, istiqamətlərə dirək yönəldək və onlara bu işdə ən yaxından köməkçi ola və özləri dedikləri kimi onlar heç bir zaman axiratı, öz məsuliyyətlərini də unutmayacaqlar. Bax bu mühiti də unutmayacaqlar. Çox şükür deyirəm texnikanın tərəqqi yönümlü inkişafı hamımıza xeyirdir. Amma biz oxuyan bağlarda heç bu bu ıı, amillər də yoxdur. Ancaq idillər keçəcək. Olar quracaq, baxacaq, nözbə tanıyacaq, bir-birini bir-cürə baxacaq, başqa kirə yozacaq, başqa bir taliyə yol verəcək. Bax bu işlər arzuyum, bu gözəl balalara və arzu edirəm ki, bu gün də buradan da mən bunu özümə borc verirəm deyəm. Bilirsinizmi? Çətin bir zamandadır yaşayırıq bu mənadakı. Deyirəm ki, narahatçılıqlar çoxdur. Biz böyüklər bilirik misal üçün hansı səhpədə nəyi demək istəyirəm. İstəmərik ki, müharibələr olsun, istəmər istəyərik yiğitlərimiz olsun, amma əmək yiğitlərimiz olsun. Qəhrəmanlarımız olsun. Belə deyək, adı adı tarixdə qalan, o yaxşı deyilir, tarixi yazanlarımız çox olsun. Tarixi yaşayanlarımız yox. Amma inanıram ki bu gün bizim dövlətimizin dövlət başçımızın möhtəram İlham Əliyevin yürütdüyü siyasət bəlkə də biz doğrudan da e, dünyaya bir mədəniyyət, bir sülh siyasətini nümayiş etdiririk. Və əgər biz bu qələbəni bu yolla ala bilsək, deməli biz doğrudan da sübut eləyəcəyik ki, biz Nizami Gəncəvinin evladlarıyıq. Biz onun ruhunda təhsil, tərbiyə almış xalqı, e, xalq ölkə dövləti, torpağı mən inanıram ki bax bu yaralı yerimiz, yaralı yedərimiz sağalacaq. Bu uşaqlar, bu uşaqlar ki bu ruhda biz böyüdük, onları bucür vətənimizi, torpağımızı, dövlətimizi sevməyə öyrədirik. Ayrıcura ola bilməz. Hansı çətinliklər varsa da, çox təəssüflər olsun ki, bu gün bizim dövlətimizin çiçəklənməsini, inkişaf etməsini Elada qüvvələr var ki, onlar istəmlər. Amma biz yenə də elmimizlə, bacarığımızla, savadımızla, biliyimizlə dünyanın nəyi göstərməli ki, biz var. Çünki bizi boğmaq istəyənlər, bizi əsalət altına almaq istəyənlər, bizimlə düşman olmaq istəyənlər bu gün çoxdur. Onlarla mübarizə aparmaq üçün müharibət tək yol deyil də. Ağıldır, kamillikdir, elindir, savaddır, bilikdir. Bax, bu cür biz qüdrətli olmalıyıq. Və mən inanıram ki, əgər belə evladlarımız varsa da, biz olmayanda belə onlar yenə də özü-kimlərinin tə, tərbiyəsini də verəcək, təliminlə də məşğul olacaq. Biz onun üçün çalışırıq. Fidan təşəkkür edirəm. Hamınıza, valideynlərə də təşəkkür edirəm ki, uşaqlar məktəbə gələndə belə yadım dedilər, bayaq Bə, elə sevinç məlum edirəm. Maşallah, hamısı yekələnib. Gözəl-gözəl hamısının fikirləri sərras Görürəm ki, onlar özünü aparma qabiliyyətlərini, səhnə mədəniyyətini, özünü nümayiş etdirmə mədəniyyətini, tədbir mədəniyyətini bu işlər qallah bəlkə də ağızda asan gələr, amma bu çox ə, əziyyətin, uzun illərin əziyyətinin, o vilayət müəllimənin fəaliyyətinin ə, bütün kompleks şəkildə fəaliyyətini bu gün göstəricisini elə siz özünüz gördünüz, siz özünüz də bu işlərə qiymət verin. Bir de tebrik ediyorum sizi. Arzu ediyorum ki gelecek illerde de, bak bu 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 sevgi de, bundan da yaxşı şəkildə özünüzü nümayiş etdirəsiniz. Siz de, sizi, o zaman gel şun sevişmeme bilir. Ben bu de dedim? Ben bilmezdim. Yani ben baktım da oradan körelmedim. <laughs> <laughs> sevişmeme bizim şoklara havanda bu. Sözü de efendim. Yani düzgünlüğü öğretti. Biz ömür boyu, ben bir valideyi kimi öptüm. ömür boyu unutmam. nasıl o kadar... Siz yerinizden bile kız siz nerede yoksa? Yoksa... Tamam, yok, tamam. o kadar yok o ben... Nasıl vermeyeceğim yani, sen hadi. O <laughs> <laughs> O kadar. Bu nazarı bile da, bizim ben bizim eziyetimiz var. Mənim məquldur. Yəni istədim halda bu iqtidayda qoyulan bu əsas ömür boyu müddətli olmalıdır hər hə şey. Mən dedim və onun gördü biz həm bütün qaydələrdə adından yəni heç vaxt mənimdə bir məsuliyyət görürəm. Dəvəm. Yəni sifirləri gördüm deyirəm, heç də çatdı bu eləmi heç kimin gözüm dəyər Məktəbimiz olub, məktəbimizə ilk növbədə məktəbimizin müdirinə və siz valideynlər, siz valideynləriz mənimə kömək eləməsəniz, mən heç bir şey edə bilmərəm. Yalnızsa saxlayın ki, tək iltidsadi sinifdə yox, yuxarı siniflərdə də məktəbdə müəllimlərlə əmək işləməlisiniz. Əgər siz müəllimlərlə nədata saxlasaq. Bir yerdə olub, bir yerdə sözlər sözlərin üst üstə düşsə də, məktəblə əlaqəni kəsməsəniz, inandırırəm siz şagilarımız bundan da böyük göstəricilər göstərəcəksiniz. Və bu gün də məsələsiz təşəkkürümü bildirirəm əziz valideynlərim. Bir də mən çox böyük təşəkkür bildirirəm öz təşəkkürümü. Mənim sinifimdə pedaqoji təcrübə keçinən qızlarımızsınız. Məhəllə tərəfində, bizim bir tərəfindən onlara təhfil isharmanlarla bilmirəm, təşəkkürnama ilə onlar təqdim olunurlar və onlara sizin özünüzün müdiriyyətinizə, bizim adımızdan da deyil, sizin e, kollecin müəllimə burdadır. Müəllimə çox sağ olun. Pedaqoji e, kollecin müəlliməsi gəlibdir. Çox sağ olsun. Belə də tələbələr qonda. Öz mənim kolleqalarım onlar da onların da bizim bu tədbiri keçirməyimizə az zəhmətləri olmayıb. Her şeyram onlar dalışti ya onlarda... ben <laughs> vaşını hər zaman göylərə qaldırsınlar. Hər zaman tanısınlar. İndi sizin evladlarınız kimi tanınır. Vaxt gəlsin ki bu evlatlar siz valideynlər uşaqlarınızla tanınasınlar. Amin ki öz adlarını tanıtdırsınlar. Biz də hər zaman baxaq, fəxr edəyək ki bu bizim məktəbimizin məzunudur. Oxmayın ha, hadır hadır. İtkəsi biraz kövrəkdi, çox arca söylədi. Uşaqları bədə hər hansı iradı. Bu gəhsindir, nədir? Başa sağ ol, çox sağ ol. Təbrik edirəm. Sağ ol, çox sağ ol. Siz də çox haqq etdiniz. Siz də öldürdünüz. Əgəriniz sağ olar. Siz çoxunuzun gəlməyiniz sağ ol, sağ ol.

oy. Mənimlə bu ikinci bağca qızı. Sevin ki, səbət. Bu <laughs> mərtəbə <laughs> şəhərlərində iştirak edib, <yedirik. gülüyor> həmçinin dərslərini yaxşı oxuyurdu. Həbdullah <laughs> Azad deyər, mən Nigar haqqında xüsusi deyirəm. O, yaxşı oxumağı ilə bərabər, tədbirlərdə yaxşı oxumağı ilə bərabər, həm də respublika təhsil hədiyyəsində, şəhər təhsilində bir Şah şahmat üzrə sevmez. Buna da aidd de dediğim dediyim. Bəli. Yaxın var. Rəhim şumara. We ki Bu da <laughs> <Evdeniz Musayif>, oğlu. <Nakikoğlu. gülüyor> bu da yaxşı sağ ol şagirdlərimizdəniz sahip kızı. Hasan Ovi İlkin Tarihi Bəli. Nə tələ olsa bütün xan rolları buna o buna qismət oldu. Allah elə bağış dəyə. İnşallah. Bəli. Bu da bəli. Rəhmət Sağın adlı bir şəhliçi rol xan idisiniz. Təbii ki. Abbas və Aysə, başa. Bu yeni futbol bəli bu gözəl qızımıza. Qızı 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 qızı. Həm də təqdir edirik. Bayram və Əlgar Vüqarovlu.

Ya bunlar da ki, ne tabloynan sada da, başçı evet, gel öfük sen. Yüce Ne tablo? Ne tablo? Ne tablo? Ne tablo? Ne tablo? öptüm. tablo?